reala baxırsınız. Hazırda protez mərkəzindəyik. Burada yuxarı ətraflara amputasiya olunmuş qazilərimizin yüksək səviyyəli protezlərlə, texnoloji protezlərlə təminatını başlanılıb və protezlərlə təminatı ilə yanaşı burada bizim yerli mütəxəssislərimizə də təcrübələr öyrədilir və onlar üçün burada təlimlər keçirilir. Elə hazırda 4 gündür ki, artıq 4 gün davam edəcək təlim artıq bugün başlayıb və az sonra da özünüz görəcəksiniz. Burada bizim həm yerli mütəxəssislərimiz, həmçinin də xarici mütəxəssislər var və xarici mütəxəssislər öz təcrübələrini bizim yerli mütəxəssislərimizlə bölüşürlər və qeyd edim ki, təlimləri bu sahədə dünyanın ən qabaqcıl texnologiyaya sahib şirkəti olan İslandiyanın Östür şirkətinin Rusiya nümayəndələrini mütəxəssislər aparır və burada da elə qazilərimizdən birinin hal-hazırda gördüyünüz kimi protezlə təminatının və həmin protezdən istifadə qaydaları ümumiyyətlə onun tətbiq edilməsi ilə bağlı təlimatlar verilir. За счет того, что мы даем либо больше сигнал, либо меньше. Сейчас на закрытие пробуем сначала медленно закрываем, да, то есть небольшой сигнал даем, и в конце быстро. То есть эта скорость управляете только вы. Bu protezler gelirliği ki çok yüksek funksiyalı protezlerdi. Onların istifadə qaydaları da çox asandır, buna dair təlimatlar yerli mütəxəssislərə də verilib. Həmçinin protezlərin istifadəsi haqqında qaydalar tətbiq ediləcək qazilərimizə, yuxarı ətraflarına, qollarını tirmiş qazilərimizə qazilərimiz təmin olacaq bu protezlərlə və onlara bu protezlərdən istifadə qaydaları izah olunur. Və onu bildirim ki, artıq 16 hərbiçimiz bu cür yüksək texnologiyalı protezlə təmin olunub və protezlə təminatın mərhələli şəkildə həyata keçirilməsi təbii ki, mümkündür. Çünki protezlə təmin olunmamışdan qabaq onlar müxtəlif prosedur qaydalarla keçməlidirlər və daha sonra ən son nəticədə onlara protezlər tətbiq edilir. Допустим, берем журнал, хватаем его и уже в дальнейшем куда-то переносим. Открываем. Qeyd edilir ki, barmaqlar vasitəsilə, əl vasitəsilə qeyd olundu ki, 33 kilogram yük qaldırmaq mümkündür. Для освоения, скажем так, протеза. Еще открываем, чтобы у нас пальцы полностью. Теперь переходим в тройной импульс. Мы должны сделать три подряд, да? Открытие. Еще раз. Ага. То есть видим, да, на экране, что у нас появилась звездочка. Это говорит о том, что команда правильно, отлично. Вот. И, соответственно, мы переключились наш тип схвата, указательный палец. Пробуем закрыть. Отлично. И чтобы выйти, мы повторяем последний тип 3. У нас был последний тип. Все. Теперь у нас работают все пальцы. Отлично. Открываем. Превосходно. Идеальный результат. За несколько минут, которые мы пытаемся сейчас понять, да, как все это происходит, я бы изгибаемое. То есть бывает еще такая функция, как изгибаемое запястье. Но счет
механического замка, то есть мы можем спозиционировать кисть, да? То есть представляем, что это протез, допустим, изогнули, ну, чтобы нам... Раз, два. Да, он удивился.